Salam, kanal 13 nefrində xəbərlərə baxırsınız. Ölkəmizdə və dünyada baş verən hadisələrdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın. Keşikçi dağda baş verən sonuncu olaydan sonra Dövlət Sərhəd Xidməti ərazidə ciddi təhlükəsizlik tədbirləri həyata keçirməyə başlayıb. Azərbaycan sərhədçiləri Gürcüstan tərəfindən Manastır kompleksinə gələn keşişləri və ziyarətçiləri əraziyə buraxmayıblar. Bir qrup Gürcüstan vətəndaşı tərəfindən iyul ayının 14-də Keşikçi dağda Azərbaycan sərhədçilərinə qarşı törədilmiş insidentdən sonra Dövlət Sərhəd Xidməti ərazidə ciddi təhlükəsizlik tədbirləri həyata keçirməyə başlayıb. Gürcüstan mediası bununla bağlı bəzi görüntülər paylaşıb. Gürcüstanın Rusavi 2 telekanalının hazırladığı reportajda bildirilir ki, ərazidə önləm alan Azərbaycan sərhədçiləri Gürcüstan tərəfindən Manastır kompleksinə gələn keşikçiləri və ziyarətçiləri əraziyə buraxmayıblar. Ərazidə patrol xidməti həyata keçirən Azərbaycan sərhəd qoşunlarının əsgərləri çəkiliş qrupu ilə gələn keşişlərin Manastıra qalxmasına icazə verməyib. Bu zaman əraziyə gələnləri bəlli bir yerə də Gürcüstan sərhəd polisinin əməkdaşları müşahidə ediblər. Bu zaman ərazidə silahlı halda DSİHA-nın Mi-17 helikopteri aşağı hündürlükdə uçuşlar həyata keçirib helikopterlə gələn hərbiçilər Manastıra getmək istəyən gürcülərə oradan uzaqlaşmalarını əmr ediblər. Təxribatçı kütləni idarə edənlərdən biri olan ictimai fəal David Katsarava isə ötən gün özünün Facebook səhifəsində insidentdən sonra Azərbaycan sərhəd qoşunlarının Manastırın yaxınlığında səyyar baza yaratdığını, əraziyə çox sayda canlı qüvvə və texnika cəlb edildiyini yazıb. Haqqınaz və Virtual.org xəbər saytlarının redaksiyasında yoxlamalar başlayıb. Məlumata görə, jurnalist Eynullah Fətullayevin rəhbəri olduğu sözü gedən redaksiyalarda vergidən yayınma halları baş verib. Vergilər Nazirliyinin əməkdaşları Haqqınaz və Virtual.org xəbər saytlarının redaksiyasında yoxlamalara başlayıb. Bu barədə Demokrat AZ-a mötəbər mənbədən məlumat daxil olub. Məlumata görə jurnalist Eynullah Fətullayevin rəhbəri olduğu sözü gedən redaksiyalarda vergidən yayma halları baş verib. Məsələ ilə bağlı sözü gedən saytların rəhbəri Eynullah Fətullayevlə telefon əlaqəsi saxlasaq da zənglərimizə cavab verən olmayıb. Qeyd edək ki, Eynullah Fətullayev Azərbaycan cəmiyyəti tərəfindən daha çox sifarişi və qalmaqallı, qərəzli yazılar müəllifi kimi tanınır. Turan TV telekanalının əməkdaşı Türkel Azərtürk'ün qohumu siyasi məhbus Emin Saqiyevi karserə salıblar. Bu barədə Demokratik Qüvvələrin Milli Şurası sədri Cəmil Həsənli bildirib. Hüquq müdafiəçilərinin siyasi məhbus kimi tanıdığı Emin Saqiyev karserə salınıb. Bu barədə Demokratik Qüvvələrin Milli Şurasının sədri Cəmil Həsənli bildirib. O əmindir ki, Saqiyev bacanağının Avropadan yayımlanan müxalif Turan TV telekanalının əməkdaşı Türkel Azərtürk'ün jurnalist fəaliyyətinə görə təzyiqə məruz qoyulur. Həsənli siyasi mühacirətdə olan jurnalistlərin və fəalların heç bir təqsiri olmayan qohumlarını təqibə məruz qoyulduğuna görə hakimiyyəti pisləyib. Öz növbəsində Penitensiar Xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Mehman Sadıqov bildirib ki, cəza karserinə salınma cəzası dərhal verilmir. Əvvəlcə məhbusla profilaktik söhbət aparılır. Daxili nizam-intizam pozulmasının yol verilməz olduğu izah olunur. Bunun nəticəsi olmasa, cəza kamerasına salma cəzası verilir, deyə Sadıqov bildirir. Saqiyev 2017-ci ilin noyabrında həbs edilib. Ötən ilin oktyabrında Bakı Ağır Cinayətlər Məhkəməsi tərəfindən böyük ölçüdə narkotik vasitələrin qanunsuz dövriyyəsində təqsirli bilinib və 7 il müddətinə azadlıqda məhrum edilib. Azərbaycan ordusunun bir qrup sülh məramlısı plana uyğun olaraq rotasiya qaydasında Əfqanistana yola salınıb. Dünən Azərbaycan ordusunun bir qrup sülh məramlısı plana uyğun rotasiya qaydasında Əfqanistana yola salınıb. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda bildirilir ki, onlar NATO-nun qətiyyətli dəstək missiyasının tərkibində fəaliyyət göstərəcəklər. Azərbaycan ordusunun Əfqanistandakı sülh məramlı missiyası 2002-ci il noyabrın 20-sindən başlayıb. Hazırda Azərbaycan ordusunun 120 hərbi qulluqçusu, 2 hərbi həkimi və 6 qərargah sahibi olmaqla Əfqanistandakı missiyada iştirak edirlər. NATO-nun qətiyyətli dəstək missiyası 2015-ci ilin yanvarından həyata keçirilir. Xatırladaq ki, 1994-cü ildə Azərbaycan NATO ilə əməkdaşlığa başlayıb. Bu əlaqələrin əsas tərkib hissəsini hərbi əməkdaşlıq, təhlükəsizlik məsələləri üzrə siyasi məsləhətləşmələr və sülh məramlı əməliyyatlar təşkil edir.
Bu il iyulun əvvəlində oktyabrdan Bakı-Nyu-York Bakı reysi ilə uçuşların dayandırılacağı bildirilmişdi. Lakin dünən Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti açıqlama verib ki, Bakı-Nyu-York uçuşlarını daha bir il müddətinə davam etdirməyə qərar alıb. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti Bakı-Nyu-York uçuşlarını daha bir il müddətinə davam etdirməyə qərar alıb. Qərar donanmanın texniki imkanlarının optimallaşdırılması və sərnişinlərin çoxsaylı istəklərinin nəzərə alınması ilə izah edilib. Bu barədə iyulun 23-də Azalı Mətbuat Xidməti məlumat verib. Beləliklə, Bakıdan Nyu-Yorka birbaşa reyslər Azərbaycan Milli Aviadaşıcısının qış cədvəli çərçivəsində davam etdiriləcək. Bakı-Nyu-York reysləri həm 2019-2020-ci ilin qış cədvəli, həm də 2020-ci ilin yay cədvəli çərçivəsində həftədə 2 dəfə olmaqla bazar ertəsi və şənbə günləri Boeing 787 təyyarələri ilə yerinə yetiriləcək. İki gənc məlumata görə birinin 19 yaşı var. Putinə suiqəst hazırlayıb. Putinin kortejinin keçəcəyi hissəyə bomba qoyublar. Suiqəstçilər həbs olunub. Polislər bunu nəyə görə etmişsiniz deyə soruşanda isə cavabları bolub. Sadəcə polis qüvvələrinin nə dərəcədə çevik reaksiya verəcəyini yoxlamaq istəyirdik. Yekaterinburqda Rusiya prezidenti Vladimir Putinin kortejinin keçəcəyi yola bomba qoyulub, amma iki nəfərin hazırladığı xüsusi cihaz partlamayıb. Polis əməkdaşları partlayıcı maddə haqda kortejin gəlişindən 15 dəqiqə əvvəl xəbər tutublar. Nəzarət kameraları şübhəli əşya aşkarlayıblar. Yaxınlaşıb qutuya baxıblar. Qırmızı izolentlə sarılmış, içində şüşə qab və naqillər gözə dəyib. Tezliklə kortejə zərər vurmağı planlaşdıranlar ələ keçirirlər. Hələlik onlardan yalnız birinin adı çəkilir. Mikhail Trachimovun cəmi 19 yaşı var. İkinci şübhəlinin həyətləri süpürdüyü bildirilir. Saxlanıların ilkin ifadəsinə görə sadəcə polis qüvvələrinin nə dərəcədə çevik reaksiya verəcəyini yoxlamaq istəyiblərmiş. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmə ümidi ilə hələlik.